Ölkəmizin bütün bölgələrində olduğu kimi Şabran rayonunda da Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar silsilə tədbirlər keçirildi. Səhər saatlarında rayon rəhbərliyi, idarə müəssisə və təşkilatların əməkdaşları, eləcə də yerli sakinlər şəhidlər xiyabanını ziyarət etdi. Torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin məzarı önünə güllər düzüldü, ruhlarına dualar oxundu. Təbii ki, biz bugün artık başımız dik şekilde bura gelmişik. Çünkü 44 günlük vətən müharibəsində elde etdiyimiz qələbə ilə Xocalı soyqırımına məruz qalmış vətəndaşlarımızın qisası alındı. Allah'tan bütün şəhidlərimizə rəhmət edirik və Ali Başkomandanımıza və Müzəffər ordumuza öz təşəkkürümüzü bildiririk ki, 30 illik həsrətimizə son qoyuldu və 44 gündə böyük bir qələbə elde etdik. Soyqırımın 30-cu il dönümü ilə əlaqədar İcra Hakimiyyəti başçısı Asif Hüseynov rayonun Ağalıq kəndində yaşayan Xocalı sakinləri ilə görüşdü. 30 il əvvəl Xocalıda müdafiəsiz, dinc və əliyalın insanları, o cümlədən qocaları, uşaqları və qadınları xüsusi amansızlıqla qətlə etdirən erməni cəlladlarının vəhşi və terrorçu xislətindən bəhs edən Asif Hüseynov 44 günlük vətən müharibəsində qazanılan tarixi zəfərin mənfur düşmənlərimizə ən kəsərli cavab olduğunu dedi. Bu həm Xocalı soyqırımdan əziyyət çəkən Xocalıların, həm digər Qarabağda olan şəhidlərimiz, vətəndaşlarımızın qanı yerdə qaldı. Və 44 günlük müharibədə demək olar ki, Xocalıda əli qana batmış nə qədər terrorçular, nə qədər o qatillər var idisə, hamısı cəzalandırıldı. Və inşallah bütün problemlərimiz həll olunacaq. Heç bir bütün Xocalı sakinləri də öz yurduna, yuvasına qayıdacaq. Xocalının Qarabağda strateji mövqeyə sahib olduğunu qeyd edən sakinlər, onları doğma yurdlarından didərgin salan erməni işğalçılarının mənfur niyyətindən, dinc əhaliyə qarşı törətdikləri ağlasığmaz vəhşilikdən bəhs etdilər. Onlar məhz Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə 44 günlük vətən müharibəsində qəhrəman əsgər və zabitlərimizin döyüş meydanında düşmənə vurduqları sarsıcı zərbələr sayəsində tarixi ədalətin bərpa olunduğunu bildirdilər. Bu Zəfər bayramından sonra çox gözəl xislərimiz oldu. Bütün acı ağırlarımız demək olar ki, yaddan çıxdı, unuduldu. Çox sevindik. İndidəki sağ olsun mühtərəm prezidentimiz bu qələbəyi bizə bağışladı. İndi də görürük, televizorda xəbərlərdən eşidirik. Güclü orada tikinti işləri, yaradıcı işləri gedir. İnşallah Allah ilə bizə yaxın günlərdə qayıdarıq öz evimizə, yuvamıza. Xocalıyə o günləri gözləyirik. Soyqırımın 30-cu il dönümü ilə əlaqədar rayon mədəniyyət sarayında Şabran Xalq Teatrının kollektivi tərəfindən Xocalı soyqırımına həsr olunan Əsrin Faciəsi adlı bədii kompozisiya nümayiş etdirildi. Daha sonra şəhidlərimizin xatirəsinə həsr olunan ağac əkmə aksiyası çərçivəsində rayonun giriş hissəsində həmişə yaşıl ağaclar əkildi.